Fövqəladə Hallar Nazirliyinin tibb xidmətinə yeni rəis təyin edilib. Qaynar info xəbər verir ki, Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydərovun müvafiq əmri ilə bu vəzifəyə Polkovnik Leytenant Vəfat Dadaşova təyin olunub. Qeyd edək ki, ötən ilin sentyabrında Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin rəisi Polkovnik xanım Sofiyeva, ötən ilin dekabrında isə tibb xidmətinin rəisi Polkovnik Pərviz Vəliyev vəzifəsindən azad edilib. Vəfat Dadaşova hər iki şəxsin vəzifəsini icra edirdi.